Deməli uşaqlar, bilirsiniz ki, ilin hər bu ayları, yəni xüsusən də iyundan sonra, iyul-avqust aylarında universitetlə bağlı bir iki dənə video paylaşıram və bu videolar digərlərinə nisbətən daha çox sevilir sizin tərəfinizdən. Və mən burada gördüm ki, axırıncı dəfə məzun vlogum qoyandan sonra mənə həm əvvəlki videolara siz baxdıqca da, həm də bu yeni videonun altına çoxlu suallar gəlir. Və mən bu sualların heç birisinə cavab vermirəm. Siz orada öz aranızda birbirinizə cavablar verirsiniz, birbirinizlə danışırsınız. Ondan əlavə də yenə çoxlu suallar var. İstəyirəm bu videoda onları toplu şəkildə cavablandırım. Yəni bu yay heç belə bir video qoymamışdım. Bir dənə qoymuşam, amma köhnə videolardan biridir. Onu qısaldıb qısa şəkildə 10 dəqiqəyə qədər qısaldıb belə qoydum. İndi istəyirəm bu suallardan başlayaq, amma təbii ki, burada elə suallar var ki, onların cavabını mən bilmirəm. Məsələn, birinci sual budur ki, Dillər Universitetinə minimum neçə balla qəbul olmaq olar? Belədir ki, bu məsələn dəyişə bilər. Siz dövlət sifarişli qəbul olmaq istəyirsiniz, yoxsa öz ödənişinizi özünüz ödəyərək qəbul olmaq istəyirsiniz, yəni pullu oxumaq istəyirsiniz. Buna görə dəyişə bilər. Əgər dövlət sifarişli qəbul olmaq istəyirsinizsə, hardasa bir çox güman ki 450 balı keçsəz, məqsədə uyğundur. 500 keçsəz, lap yaxşı, amma 450-ni də keçsəz, məncə düşə biləcəyiniz bəzi yerlər ola bilər. Mən belə düşünürəm. Amma əgər dövlət sifarişli deyil, ödənişli oxumağı düşünürsünüzsə, onda bunu sizə dəqiq deyə bilməyəcəm. Amma siz bunu hardan bilə bilərsiniz? Həm internetə yazsanız da çıxar, həm dillərin səhifəsində, Instagram səhifəsində sual-cavablar yerləşdirilir tez-tez. Oraya yazıb maraqlana bilərsiniz. Həmçinin abituriyent jurnalı var. Orada bütün ballar qeyd olunub, bütün ixtisaslar var. Oradan baxıb öyrənə bilərsiniz daha ətraflı. Filologiya, ingilis dili və ədəbiyyatı barədə məlumat yaza bilərsiniz. Oxusam peşman olmaram, iş tapa bilərəm, mənim kimi işləyə bilərəm. Bunları zəbrit çox sevirəm. Filologiya, ingilis dili və ədəbiyyatı. Əslində, bunların içində məncə ən yaxşısı ya tərcümə oxumaqdır, ya da adi xarici dil, ingilis dili müəllimliyi bunu oxumaqdır. Mən belə düşünürəm. Amma tərcümədən də çox, tərcümənin bu üstünlüyü budur ki, tərcümə oxuyursansə dili biraz olsun daha yaxşı öyrənirsən. Amma ingilis dili müəllimliyi oxuyursansa, bu zaman həm tərcüməçi işləyə bilirsən, həm müəllim işləyə bilirsən. Filologiya, ingilis dili və ədəbiyyata daha çox istiqamətlənir. Ona görə bunun nə qədər prestijli olduğunu deyə bilmərəm. Yenə də bu haqda, məsələn, bunun balına baxa bilərsiniz. Giriş balı əgər çox aşağıdırsa və yaxud da ora gedən daha çox az tələbə varsa, demək ki, bu çox üstünü təşkil eləmir bu ixtisas. Və yaxud da müəllim kimi işləyə bilməyi də tam dəqiq deyə bilmərəm. Amma hər halda işləyə bilərsiniz. Çünki yəni başqa nə işləmək olar? Filologiya, ingilis dili və ədəbiyyatı. Yəqin ki, universitetlərdə falan müəllim işləmək mümkündür. İş tapmağı da qalanda, yəni iş tapmaq onunla bağlı bir şey deyil. Sizin bacarıqlarınıza falan baxan bir şeydir. Universitetlərdə sentyabrın 29-u başlayır. Yox, sentyabrın 29-u bu karantində olanda idi, səhv eləmirəmsə. Bu videonu qoymuşam. Bir il əvvəl idi, ya iki il əvvəl. O videoya gələn şeydir. Siz indi baxırsınız sadəcə. Pullu da yaxşı oxuyan stipendiya düşür. Bəli, belə bir şey var ki, siz pulluya qəbul olmuşsunuzsa, təbii ki, stipendiya almırsınız. Amma növbəti illərdə, stipendiya ümumiyyətlə dillərdə necədir? Ortalama olur. Məsələn, ən axırıncı mənim məzun olduğum semestrdə 85 idi deyəsən, 85 nöqtə neçəsə. Ondan yuxarı ortalama yığanların hamısı stipendiyaya düşə bilir. Yəni kəsiriniz falan yoxdursa təbii ki. Yəni siz puluda oxuyursunuzsa belə, birinci semestr qutarandan sonra, ikinci semestr başlayanda, əgər ortalamanız yüksəkdirsə, məsələn 90 ortalamanız varsa və yaxud da 85-dən, adətən 85-87-dən yuxarı olanda düşə bilirsən stipendiyaya. Belədirsə əgər, təbii ki, stipendiyaya düşmək mümkündür. Yəni belə bir şey yoxdur ki, sizə 4 il müddətində stipendiya verilməyəcək. Universitetə necə çanta götürürlər? Yəni bu digər videolarda demişdim, əslində çox önəmli bir mövzu deyil, çox ətraflı danışılacaq. Yəni insanın özündən aslında sizin komfortunuz necədirsə, məsələn mən çox rüqzaq falan götürməyi sevən biri deyiləm və yaxud da çox böyük çantalardan istifadə etməyi sevən biri deyiləm. Amma ilk gün gedəndə kitabxanadan kitab falan əldə edə bilərsiniz deyə biraz nisbətən böyük çanta götürə bilərsiniz. Bir də bu parça çantalar var, ekobəglərə oxşayan, bilmirəm adı necə gedirsə onların, onlardan da istifadə edə bilərsiniz, kifayət qədər rahatdırlar. Amma növbəti günlərdə, yəni sizin cədvəlinizdən asılı olaraq kiçik çantalar da götürə bilərsiniz, rahat olsun deyə. Yəni elə vaxt olur ki, siz kitab aparmırsınız və yaxud da məsələn mən az kitab istifadə edən biri idim. Ancaq bir dənə dəftər aparırdım. Xüsusən də son 2 ildə ancaq bir dəftər aparmışam. Ümumiyyətlə kitab aparmırdım. Ona görə də mən böyük çantalara ehtiyacım yox idi. Ümumiyyətlə böyük çanta daşıya bilən biri də deyiləm. Tanışlıq üçün özləri zəng edib çağırırlar. Bu qəşəng sualdır. Amma mən bunu xatırlamıram.
Tanışlıq üçün məncə məlumat verilirdi. Çünki verilməsəydi mən hardan bilirdim. Heç bir şəkildə yadıma gəlmir. Amma konkret vaxt olur, saat, gün falan. O saatda etməlisiniz. Mən məsələn gecikmişdim, o saatda satmamışdım. Mən gedəndə belə heç kim yox idi. Bilmirəm, tanışlığa heç kim gəlməyibmi deyə belə idi. Yoxsa bu qeyri-ciddi bir şeydi, onu tam dəqiq bilmirəm. Amma yəni tanışlıq deyəndə nədə gedirsiniz, sizə ancaq mərtəbələri falan göstərirlər. Bu çox önəmli bir şey deyil, olmasa da olar. Bu universitetdə imtahanlar yazılı olur, yoxsa test üsulunda? Bu universitetdə imtahanlar yazılı olur. Mən test üsulunda imtahan görməmişəm. Hətta şifahi də olur, tibb imtahanı şifahi olur. Tərcüməçiliyə vermək istəyirəm. Hansı dil üzrə verim? Deməli, tərcüməçiliyə vermək istəyirsə, təbii ki, ən çox tələbat olan dillərdən biri ingilis dilidir, bunu bilirik. Bundan başqa Koreya dili var. Sonra İspan dilinə verə bilərsiniz. Orada bir bu asılıdır sizin yığdığınız baldan. Çünki bu tərcüməçilikdə bəzi ixtisasların balları yuxarı olur. Məsələn, mən verən il 600-dən çox idi Koreya dili falan. Və sizin marağınızda, məsələn, hal-hazırda gənclərin çoxunun bu Koreyalılara, K-pop-a falan maraqları olduğuna görə Koreya dilinə də maraqları yaranır. Buna görə məsələn o dili seçə bilərsiniz əgər belə bir marağınız varsa və yaxud da gələcəkdə magistrda İspaniyada oxumaq istəyirsiniz məsələn magistr. Ona görə də bakalavrı tərcüməçiliyim İspan dilini seçə bilərsiniz məsələn məntiqli bir fikirdir. Amma yox, yəni normal sıradan bir şey eləmək istəyirsiniz, yesini də seçə bilərsiniz. Yəni iş tapmaq falan da çox çətin olmasın deyə. Aha, ikinci kursa keçirəm. İlk semestr başlayan deyirdim ki, ingilis dili müəllimliyi əsas korpusda olardı. Amma indi əsasda yox, Çapayevdə olduğu üçün çox xoşbəxtəm. Çapayev mənim üçün çox dolmadı indi, hər şeyə rəğmən yaxşı ki, adım. Əslində 28-in yolu daha rahatdır, yəni daha düzdür də. Amma belə bir şey deyim ki, 28 məncə səhərlər falan getmək çox çətin olardı. Yəni mən də Çapayevdə oxumuşam. 28-də çox çətin olardı getmək metro ilə falan Çapayev və ən azından bilirik ki, həm Gənclikdən getmək olur, həm Nərmanovdan getmək olur. Çoxlu avtobuslar falan da var. Yəni tək metrodan istifadə olunmur. Amma 28-də biraz getmək qarışıqlıq olardı. 520-30 bal gəlsə düşə bilərəm bura. Məncə düşə bilərsiniz. Yenə deyirəm bu şeydə nasıldır? Yəni abituriyent jurnalından falan baxın. Yəni mən keçən ilin ballarını falan bilmirəm də çox necə olsa, amma mənim bildiyim qədərilə ballar düşə-düşə gedir. Yəni belə xüsusi bir artım görmürəm. Əvvəllər, məsələn, mənim bacımın qəbul olan ili falan, ballar bayağı yüksək idi və yaxud da məndən bir il əvvəl bayağı yüksək idi. Bizim dövrdən, elə ki, bu 2019-dan sonra düşüş başladı. Yəni, ona görə də şansımız var. İngilis dili müəllimliyi hansı korpusdadır? İngilis dili müəllimliyi Çapayev korpusundadır, Təbriz korpusu. Yəni, ikinci korpus. Aduya hansı metro ilə getmək olur, yəni harada yerləşir? Mən burada Adunun xüsusi bir təmsilçisi olaraq Adunun hansı metro ilə getmək olur? Gənclik tərəfindən getmək olur, Nərmanovda. İkisinin arasında yerləşir deyə, yəni belə müqayisə eləmək olmurdu. Hansı daha rahatdır, hansı daha qısadır falan. Belə bir şey yoxdur. İkisinin tən ortasında yerləşir. Hansından getsəz, eynə qədər vaxtına çatacaqsa sadəcə sizin rahatçılığınız, məsələn, mənə gənclikdən rahat idi. Evimdən bir avtobus gedir falan. Avtobusla getməsəm belə gənclikin yolu mənə daha rahat gəlir. Amma Nərmanovda çox səki falan narahat gəlir mənə, bilmirəm ona görə. Bəs fransız dili müəllimi hansı korpusda yerləşir? Xarici dil müəllimliyi isə əgər fransız dili, o Çapayevdə yerləşir. Amma əgər filologiya falan filandırsa, bunun haqqda məlumatım yoxdur. Yəni, bunların hamısını şeydən soruşa bilərsiniz. Dillərin Instagram səhifəsində sual şeyləri qoyulur və DM-ə də yazıb soruşa bilərsiniz. İxtisasınız tərcüməçilikdir, xeyr, ixtisasım ingilis dili müəllimliyi idi. İnşallah arzumdur gələr 11-ci sinifəm, inşallah yaxşı nəticəli adaya düşərəm. Bunun altında çoxlu belə fikirlər yazılıb, onlar mənə maraqlıdır məsələn. Bir nəfər yazıb ki, mən də. Bir nəfər yazıb ki, o səhvi etməyin. Niyə ki? Orada oxuyuram, bilirəm, daha arzu edirəm bir yer deyil. Mən də orada oxuyacağım, siz hansı ixtisasdasınız? Niyə ki, əslində mən bu duya vermək istəyirəm, ancaq ki, ailəm deyir, adı yaxşıdır. İngilis dili və ədəbiyyatın müəllimliyi. Öz istəyiniz ən doğrusudur məncə. Məncə də öz istəyiniz ən doğrusudur, amma yəni belə dəhşət, ay xəyalımdır, ay öldüm, bitdim, belə bir şey yoxdur. Yəni özünüzü şey eləməyin. Normal bir yerdir yəni. Söz soruşmaq istəyirəm. Deyək bu uzundur biraz. Mən Bakı Dövlət Universiteti Filologiya, Fransız Dili və Ədəbiyyatı Fakültəsini istəyirəm. Sadəcə bilmək istəyirəm ki, mən fransız dilindən imtahan verməliyəm ki, o fakültəni seçə bilərəm. Xahiş edirəm, bunun haqqında bilirsiniz də məlumat verərdiniz. Mən xarici fən kimi ingilis dilini götürmüşəm. Oradan da ingilis və ya rus dilini seçmək var. İngilis və ya rus dilini seçmək var idisə, ingilis dilini seçirsiniz. Kim imtahanı verirsinizsə, onda ya ingilis dilini seçməlisiniz, ya rus dilini seçməlisiniz. Çünki bizdə məktəblərdə ya ingilis dili keçilir, ya rus dili keçilir tədris fənni kimi. Onlardan birini seçirsiniz.
yəni hansını seçmisinizsə bu günə kimi, onda ingilis seçmisinizsə ingilis seçirsiniz. Fransız dili orada yox, fransız dilini bilməli deyilsiniz. Onu da keçirəndə sizə öyrədiləcək. Yəni o ixtisası nə qədər adam qəbul olur, heç birisi fransız dilini bilmir. Yəni bilən olar, amma çox azdır. Kimdir fransız dilini belə dəhşətli dərəcədə bilən. Tövsiyələriniz üçün çox sağ olun. Çox gözəl videoydu. İnşallah Baş Dövlət Universitetinə qəbul olacağam. Filologiya, Türk dili və ədəbiyyatı fakültəsi. Deyək, filologiya Türk dili və ədəbiyyatı, Türk dili və ədəbiyyatı deyə bir fakültə olduğunu ilk dəfə də eşidirəm. Salam Rəzə, sizin bacınız var. Nə əlaqə? Amma bacım var. Hə, yəqin videolardan görmüşsünüz. Ona görə belə bir qəribə sual. Tədris ingilis dili seçəndə ilk il sadəcə dil öyrənirik Aduda. Məncə Aduda tədris ingilis dilində yoxdur, səhv eləmirəmsə. Yəni olduğunu düşünmürəm. Çünki olsaydı mən seçərdim. Amma əgər digər universitetlərdə seçirsinizsə, orada məncə dil öyrədirlər. Bu arada tədris ingilis dilində seçməyin üstünlükləri var. Mən də indi öyrənirəm bu şeyləri. Yəni sonradan sizə, məsələn, bax, magistra hazırlaşırsınızsa, sənədlər falan hazırlayırsınızsa, bu sənədləri alan zaman sizə çox böyük köməklik göstərirlər. Məsələn, sənədin ingilis dilində ala bilmək kimi bir şansınız olur və bu da sizin üçün çox böyük üstünlükdür. Sonra tərcüməsinə falan filan nə qədər pul vermirsiniz və yaxud da nə qədər vaxtınız yetmir. Ona görə də əgər tədris ingilis dilində seçmə şansınız varsa, Azərbaycan dilində seçməkdənsə onu seçməyə daha üstünlük verin. Salam, Aduda dərslər ingilis dilində keçirilir. Xarici dil müəllimliyi bölümündə məsələn. Xeyr, Aduda tədris ingilis dili olmadığına görə bildiyim qədərilə ixtisas fənləri ingiliscə, qeyri-ixtisas fənləri isə Azərbaycan dilində. Bəli, Aduda tədris ingilis dilində olmadığına görə tədris Azərbaycan dilində hesab olunur və dərslərin 90% Azərbaycan dilində keçirilir. Belə deyim, məsələn, tarix də keçirsiniz, ədəbiyyat da keçirsiniz, Azərbaycan ədəbiyyatı keçirsiniz, Azərbaycan ədəbiyyatı və yaxud da Azərbaycan tarixi, Azərbaycan dili keçirsiniz, fəlsəfə keçirsiniz, bunların əksəriyyətini Azərbaycan dilində keçirsiniz. İngilis dilində keçdiyiniz fənlər də ixtisas fənlərdir. Qrammatika, fonetika, nitqdir. Bu tip fənlər, yəni çox belə bir şey yoxdur. Ölkəşünaslıqdır. Onlarda da yenə sırf ingilisində danışılır deyə bir şey yoxdur. Yəni müəllimlər özləri də belə professional şəkildə onsuz da ingilisində danışa bilmirlər ki, sizlə bütün dərsi ingilisə aparsınlar. Çox az müəllim var elə. Onlar da əzbərlənmiş ifadələr falan gündəlik danışıq. Yəni narahat olmayın. Orada elə müəllimlər var ki, sizdən bəlkə də ingilisini pis bilirlər. Dillər Universitetində ingilis dilini tam bilməyən, ingilis dili və yaxud tərcümə İngilislə Azərbaycan dili ixtisasında oxuyarkən əziyyət çəkə bilər. İndi hər şey ingiliscə danışılır, indi heç bir şey ingiliscə danışılmır. Siz gedəndən sonra yalvaracaqsınız ki, onlara sizə ingilisindən nəsə bir şey danışsınlar, qulağınız eşitsin. Yəni belə bəsit şeylərə görə narahat olmanı dəymir, heç bir şey ingiliscə danışılmır. Dərsin daxilində kiçik şeylər ola bilər ki, ingilis dilində bir dəfə dərs danışasınız, iki dəfə dərs danışasınız, sizə kimsə sual falan verər, yəni Azərbaycanla deyə bilərsiniz. Mən sizin videolardan baş verə bilmədim. Burada mı oxuyursunuz, Polşada mı oxuyursunuz? Polşadasınızsa kanaldakı hansı videodan sonrası Polşada çəkilir filo? Yox, burada oxuyuram. Dillər Universitetində oxuyuram. Bu qədər Dillər Universiteti var. Bir dənə Polşa var. Polşada oxuyursunuz, sual gəlir. Polşada bacım oxuyur. Videoların bəzilərində o var. Ola bilər, onu görüb qarışdıra bilərsiniz. Videoları çoxsa bizim üçün belə videolar çəkdiyin üçün kanalını yeni kəşf etmişəm. Bütün gün sənin kanalına baxıram. Sağ ol. Siz Aduda hansı fakültədə oxuyursunuz? Mənim fakültəm hansıydı? Mən təhsilçi fakültəsində oxuyurdum. İxtisas seçimi barədə təcrübələrini bölüşərsən, ixtisas seçimi barədə təcrübə deyəndə, yəni mən ixtisas seçimin, elə deyim, yadıma gəlmir. Əsas yığdığımız bala uyğun bir yer seçməkdir. Yəni burada xüsusi ekstra bilməli olduğunuz bir şey yoxdur. Və bir neçə dənə də ən aşağı ballı yerlərdən, kooperasiya falan demirəm təbii ki, amma aşağı ballı istədiyiniz universitetdən falan aşağı ballı yerləri yazmaq lazımdır ki, birdən nəsə bir problem olsa onlara düşəsiniz. Bundan başqa, ixtisas seçimində məsələn diqqət yetirməlisiniz, ingilis dilində mi istəyirsiniz, yoxsa Azərbaycan dilində mi tədris istəyirsiniz. Ondan başqa, diqqət yetirməlisiniz, hansı universiteti istəyirsiniz. Sonra balınıza uyğun gəlirmi bu və yaxud da hansı universitetin dövlət sifarişlisi hansı baldadır və yaxud da pullusu ödənişlisi hansı baldadır, bunlara baxa bilərsiniz. Sonra ixtisas seçərkən ətrafınızda, məsələn sizin sinif yoldaşlarınızda, onsuz da qrup üzrə hazırlaşmışsınız, çoxunuz eyni yerləri seçirsiniz. Bir-birinizlə məsləhətləşib, bir-birinizə kömək eləyə bilərsiniz. Belə yəni, başqa bir xüsusi verə biləcəyim məsləhət ağlıma gəlmiş. SX qrupları haqda ətraflı məlumat verə bilərsiniz. Yalnız
birinci kursdan daxil olmaq olar, yoxsa ikinci kursdan da? Mən bilən azıq birinci kursdan daxil olmaq olur. Mən belə xatırlayıram. Amma yenə də siz bunu universitetə girəndən sonra dekanlıqdan gedib soruşa bilərsiniz. Soruşmasaz da bir müddət, bir həftə, iki həftə oxuyandan sonra özləri gəlirlər dərsin ortasında, otağa girirlər. Sizə bu sabah qruplarda, SX qruplarda və yaxud da universitetdə onun əlavə belə bir şeylər varsa, onlar haqqında məlumat verirlər. Və deyirlər ki, kim istəyirsə, adın soyadını qeyd eləyək, imtihanla onda biz sizə xəbər eləyək. Bu zamanda siz sualınızı verə bilərsiniz onlara. Salam, bir sualım var. Dillər universitetinə neçə balla girdin? Ehtiyacım var bu cavaba. Gecələr yatmadan dərs oxuyuram, səhərəcən köməkli eləyin. Aha, mən 500 balla girmişdim. 578 tam nöqtə neçə balla girmişdim. Amma yəni belə gecələr yatmayan, yəni abituriyent sizə zaten heç kim gecələr yatmır. Mən də hər gecə saat 3-dən durub dərs oxuyurdum səhərə kimi. Amma bu sizin beyin tutumunuzdan falan da asılı olan bir şeydir. Yəni çox o qədər çox oxuyanlar var ki, gəlib çox aşağı bal yığırlar. O qədər az oxuyanlar var ki, çox az vaxt sərf eləyirlər oxumağa, amma nəticə yüksək olur. Yəni bu yəni 2 saat oxuyub daha çox nəticə əldə edən var. Nəinki 10 saat oxuyub daha az nəticə əldə edən belə bir şey var. Əsas o sistemi düzgün qurmaqdır, planı düzgün qurmaqdır. Nə qədər çox vaxt sərf elədiyin önəmi yoxdur. Belə də 500-dən yuxarı bal yığırsınızsa düşmə şansınız var yəni. 491 bal yığmışam. İngilis dili və ədəbiyyat müəllimi ola bilərəm pulsuz. Keçən il 465 bal idi. 465 bal olubsa əgər pulsuzu keçən il 491 balla təbii ki ola bilərsiniz. Amma əgər bu il çox adam yüksək bal yığsa, məsəl üçün deyirəm, ballar dəhşətli şəkildə qalxsa, onu düşməyə də bilərsiniz. Yəni bunun siz kim garantiyasını verə bilməz. Amma mən 580 bal yığmışdım. 594 bal idi ingilis dili müəllimliyi. 520 bala düşdü məsələn. Buna görə də belə şeyləri bilmək çox çətindir. Yəni bu statistika ilə bağlı bir şeydir hamısı. İnşallah adıya qəbul olaram. Bura hansı korpusdur? Mənim videolarım olan korpus hamısı demək olar ki, Çapayevdir. Məncə 28-də heç videom yoxdur. Səs seçimi haqqında təcrübələrini əhatə edən video olsa çox sevinərdim. Geri dön, səni və videolarını çox sevirəm. Gəl qayıt buralara. Buradaydım onsuz, amma arada atıram. İxtisas seçimi barədə videolarını təcrübələrini əhatə edən videolar. İxtisas seçimi barədə yəni fikirlərimi dedim. Başqa deyə biləcəyim, yəni bunu video halına salıb şey eləyə biləcəyim bir şey ağlıma gəlmir. Adı Çapayev korpusu harada yerləşir? Gənclikdən də gedə bilərsiniz, Nərmanovdan da gedə bilərsiniz. Çapayevdə yerləşir, yəni adından göründüyü kimi. Ay, yoruldum. Bunlarınız motivasiya mənbəyidir. Adı xəyalında olan bir abituriyentlər üçün təşəkkürlər. Dinlanan zəfələr izləməyə baxmayaraq, hər dəfə yeni maraqlarını izləyirəm. Mükəmməlsiniz, təşəkkürlər. Alman dili necə ixtisasdır? Alman dilinin nəyi var? Da, məsələn, filologiyası var, ədəbiyyatı var, müəllimliyi var. Bunlara görə dəyişir, amma yəni ixtisasın pisi yoxdur. O özünüzü nə qədər geliştirdiyinizdən falan asılı olan bir şeydir sizin orada oxuduğunuz müddətdə. Və yəni məsələn alman dilinə bərabər ingilisini də öyrənib eyni səviyyədə inkişaf etdirə bilərsiniz. Mən düşünmürəm ki, bu 4 ildə sizə alman dili orada ekstra bir dəhşətli bir şəkildə öyrədilsin. Ona görə yəni özünüzün nə şəkildə hazırlaşdığınızın da çox böyük önəmi var. Adaya qəbul olmaq üçün neçə bal yığdınız? 578 bal yığmışdım. Salam, zəhmət olmasa deyərdiniz. O indi dərslərdə müəllimlər xarici dildə danışırlar. Bu mənə həmişə maraqlı gəlib, desən çox şad olardım. Universitetdə bəzi müəllimlər bəri danışırlar, amma bəzi müəllimlər də danışmırlar təbii ki. Yəni danışa bilən var, danışa bilməyən var, belə deyək. Danışa bilən danışır. Bilməyən də gündəlik əzbərləmiş ifadələrdən istifadə edib dərsini keçir, sizi yola verir. Azərbaycan dilində olan müəllimlər də danışmırlar, çünki bilmirlər ingilis dilini. Tanışlıq günündə ilk universitetə daxil olanda bizi kimsə qarşılayır orada. Yəni insan heç bilmir ki, içəri hardan daxil olursan. Gedirsiniz, mən universiteti inansız güclən tapmışdım. Yəni bizim universitetin yeri biraz problemlidir, axı özünüz də bilirsiniz də. Yəni güclən tapmışdım da mən o universitetə. Mama ilə getmişdim hələ. Bütün gəncliyi fırlandım. Bütün adanı falan hamısının ətrafını fırlanmışdım ki, bu universitet hardadır. Axırda taksiyə mindim. Evki molun yanına, gəncliyi molun yanına tapa bilmirdim ki, hansı tərəfə düşməliyəm. Taksiyə mindim, elə getdim, tapdım. Yəni tanışlıq günündə yəni qapısını tapın girin içəri. Ondan sonrası bəsit bir şeydir. Yəni ən azından görsəniz ki, heç kim yoxdur. Kiməsə yaxınlaşın. Deyin ki, tanışlıq gününə gəlmişəm. Sizə kimsə yönləndirəcəklər dekanlıqdan falan işçilərdən biri. Bu cür videolardan çox çəkin zəhmət olmasa. Yaxşı. İkinci kurs kimi gedəcəm qismət olsa. Qrup barədə heç bir məlumatım yoxdur.
Birinci kursda distant idi. Sonradan xaric olundum və bərpa olundum. Qiyabi idi. Qiyabi barədə məlumat verin, zəhmət olmasa. Qiyabi barədə çox bir məlumatım yoxdur. Dillərdə qiyabi var ki, dillərdə mən qiyabi təhsil olduğunu bilmirdim. İnşallah 5 ay sonra bu videoya baxmaq ehtiyacı duyaram. Zərbəçi nədir? Zərbəçi universitetdə qiymətlər olur. A, B, C, D, G, F. Bunlar getdikcə aşağı düşür. Məsələn, A çox yaxşı hesab olunur. B biraz ondan zəifdir. Məsələn, 90-dan aşağı, 80-lə 90 arası B-dir. 70-lə 80 arası C-dir. 90-ın yuxarı A-dır. Əgər sən bütün qiymətlərin semestr boyu A olubsa, bu zaman sən əlaçı hesab olunursan. Yox, amma əgər səndə B, C, məncə D olanda zərbəçi sayılmırsan. A, B, C isə qiymətlərin, bu zaman sən zərbəçi hesab olunursan. Əgər D, Y, F falan varsa, bu zaman adi hesab olunursan. İngilis dili müəllimliyi hansı korpusdadır? İngilis dili müəllimliyi Çapayev korpusundadır. Başqa burada 5 ay müddətində verdiyiniz bütün sualları cavablamağa çalışdım. Belə, indi yenə nəsə sualınız falan olarsa, bu videonun altına yazarsınız. Başqa bir videoda cavablayaram. Amma məncə belə çox özünüzü sıxmağa falan ehtiyac yoxdur.